əsas diqqətimiz Ukraynanın qalib gəlməsinə yönəlib. Bunu NATO-nun baş katibi Jens Stoltenberg Ramstein aviabazasında keçiriləcək görüşdən əvvəl bildirib. NATO-ya üzv olan bütün ölkələr Ukraynanın alyansa üzv olacağına dair razılığa gəliblər. Lakin hazırda əsas diqqətimiz Ukraynanın qələbəsinin təmin edilməsinə yönəlib, deyə o vurğulayıb. Qeyd edib ki, suveren və müstəqil Ukrayna olmadan onun NATO-ya üzvlüyünü müzakirə etməyin də mənası yoxdur. Başkatibin sözlərinə görə, müharibələr mahiyyət etibarilə təxirəsalınmaz olduğuna görə, heç kəs Rusiya və Ukrayna arasında gedən döyüşlərin nə vaxt bitəcəyini söyləyə bilməz. Ümid edirik ki, Ukrayna bu istiqamətdə mühüm uğurlar əldə edəcək və dayanıqlı sülh bərqərar olacaq, deyə Stoltenberg vurğulayıb.